vətən uğrunda gedən döyüşlər zamanı göstərdiyi şücaəti ilə seçilən daha bir qasimiz. Kapitan Ceyhun Balayev Qəbələdə dünyaya göz açıb. Vətənpərvər ruhda böyüməsi onu şərəfli bir peşəyə, hərbiçi olmağa yönəldib. 45 illik ömrünün çox hissəsini bu sahəyə həsr edib. İkinci Qarabağ savaşı başlayanda qazimiz də cəbhəyə yollanıb. Deyir ki, vətən bizə tapşırılmışdı. Canımızla, qanımızla hazır idik onun uğrunda ölməyə də, öldürməyə də. Fəxrlə danışır döyüş yolundan. Və həmin günü çox qızğın döyüşlər getdi. Demək olar ki, bizim taborumuz düşmənin canlı mövqəsini tamamilə məhv elədi. Və mən ağır vəziyyətdə yaralanmışdım. 18 saat məni neytraldan düşürmək olmadı. Elə vəziyyət çox ağır idi. Onda Ağayev Şahin, Abdullayev Elçin, Mayor Yusufov Orxan, Əzimov Orxan, bunlar hamısı yığılıb zabitlər özləri gedib düşmənin arxa tərəfindən canlı qüvvəsini məhv elədilər ki, həmən yol açılsın, yaralanlar və şəhidləri düşmək ürək rahat olsun. Onlar öz həyatı bahasına orada həmən döyüşə qatıldılar. Həyat yoldaşının qəhrəmanlığından danışarkən gözləri dolur Nailənin, qürurlanır. Deyir, iki övladı olmasına baxmayaraq, vətən çağıranda gözünə heç nə görünmədi. Axı, illərdir həsrətində olduğumuz torpaqlara qovuşmaq zamanı gəlmişdi. Nəsə çox narahat idi ki, mən getmək istəyirəm, yəni iştirak eləmək istəyirəm, çox yəni istəyirdi. Sonra zəng gəldi, yəni çağırdılar, getdi. Pis oldum, həm də bir, necə deyərlər, fərəh hissi, yəni xüsusi bir hissdir ki, yaşadım ki, yəni şükür Allah ki, bizim ailədən də bir qatqısı oldu, bir, necə deyərlər, yəni iştirak elədi, onun üçün çox həqiqətən də fəxr elədim. Bir yoldaşı kimi çox fəxr edirəm ki, yəni çox vətənpərvər bir insandı həqiqətən də. Həmişə atam mənə öyrədirdi, məsələn, deyirdi, məsələn, Şuşa haqqında, Xocalı haqqında məlumatlar verirdi atam mənə, sonra Kəlbəcər haqqında məlumatlar verirdi. Atam öz iradəliyini bildirib gedib, döyüş etdi və qalib gəldi. Mən fəxr edirəm ki, mənim belə atam var. İgidimiz su qovşana ilk ayaq basanlardandır. Döyüş zamanı yoldaşları ilə birgə düşmənin xeyli texnikasını və canlı qüvvəsini məhv edib. Oktyabrın 9-da Ceyhun 2 güllə yarası alır. Yoldaşları onu meydanda tək qoymur, canları bahasına xilas edirlər. Hər bir vətəndaş kimi mən də adam öz içərisində bir sıxıntı hiss edirdi ki, elə bil nəsə çatmır. Çatışmayan bu qələbə idi ki, axırı şükür Allaha, o 28 ildən sonra biz bu qələbəyə nail olduq. Qarabağ bizim qeyrət, şərəf məsələmizdir. Həqiqətən də Azərbaycanda bizim həmişə biz gəzəndə də, hansısa bir ölkəyə gedəndə, gələndə də hər bir vətəndaşın içində bir çatışmamazlıq var idi. Bu torpaq, Qarabağ məsələsi idi. Çatışmamazlığı idi ki, bütün torpaqlarımız işğal altında idi. Biz də bilirik ki, bunun bir həddi var. Qəhrəmanımız oktyabrın 10-da Gəncəyə xəstəxanaya gətirilir. Kaş qələbə xəbər alana dək döyüşlərdə iştirak edərdim, deyir Ceyhun. Sona qədər döyüşə bilmədiyinə təəssüflənir. Biz isə səninlə fəxr edirik, kapitan. Çünki sənə və sənin kimi vətən aşiqlərinə borcluyuq qalibiyyət sevincimizi. Asima Aslanova, Fərdə Ələkbərli, Səbuy Sadiq, Tələ Səhər.